Əvvəllər də nəzəriyyə deyirlər materiya əvvəldir, şüur əvvəldir. İndi bütün fəlsəfənin əsas məsələsi gəlib sözə bağlanır. Sözlə əlaqədərdir. O strukturalizmin özü də sözün üstündə. Sözün yeni nəzəriyyəsi kimi yaradır. Sözün birinci sözün konsepsiyası Platondan gəlir də. Platon deyib ki, şeylərdən əvvəl onların eidos deyib, eidos görkəmi deyib, indi ideya deyirlər o sözə. Yəni ki, şeylərin elə bir ki, ideyası şey olub, yəni indiki ideyadır, ideya bugün tamam elə mücərrəd bir sözdür. Hə. Şeylərdən əvvəl bu sözlərdən, şeylərdən əvvəl onların eidosu olub. Eidos da görüntüsü, məfhumi, ya bir obrazı olub. Bunu çox hərrədlər, fırrədlər, bu gəldi Roma şeylərində, yeni İran 2-ci, 1-ci əsrində gəldi, o Yunan mədəniyyətinin içində idi, Yunan dilində. Bu gəldi Allah ideyasına azadan çıxdı ki, bütün şeylər əvvəl olub, bütün idealizm, Allah ideyası, hamısı buradan əmələ gəldi. Çünki heç kəs inanmırdı ki, insan stolu necə düzəldə bilər. Əvvəl stolun ideyası olmaq. Mis şar söhbəti. Hə, toyuq, yumurta və s. Hə. Bu da, burdan da sadə bir şey çıxırdı. Çünki sözlərin bir konkret sözlər məna daşıyan səslərdir. Məna daşıyan səslər. Bu gəldi 19-cu əsrə qədər belə bir şey gəldi. Və bu ideya üstündə bütün dillər, dini, fəlsəfələr, homsi sözün bu konsepsiyasının əsasındır. 19-cu əsrdə, elə biraz da 18-ci əsrdə, Fransada, xüsusən Almaniyada bir pragmatik filosoflar çıxdı. İndi o, bu Amerika pragmatizmi dövür. Amerikada pragmatizm biraz da qısadır. Bunların pragmatiklər, ilk Alman pragmatiklərin fikri bu idi ki, dildəki sözləri analiz eləsinlər. Yaxşı sözləri, düzgün sözləri ki, onları işlətmək lazımdır və onları işlədəndə heç vaxt səhv olmayacaq. Yazdığın nəticələr düz olacaq. Bu da ona irəli gəldi ki, o vaxt fəlsəfə ilə riyaziyyat arasında böyük rabitə belə gəlmişdi. Bu vaxt elmlər çox aralanmamışdır. Hə? Və bu filosoflar hamısı riyaziyyatçıydılar. Elə bil ki, riyazi məntiqi fəlsəfəyə gətirmək istəyirlər. Hə, bunlar kurtaranlar, kurtaranlar sözü. Gəldilər, qəribə bir şeyə çıxdılar ki, sözün özünün əslində mənası yoxdur. Söz ancaq işarədir, məsələn, deyəndə ki, bu kitab, bu kitab. Burada gör, nə qədər kitab var. Böyle əlmi belə uzadanda 500-dən kitab demək olar da bu kitab. Yəni, bu kitab cümləsində o kitab sözünün konkret heç bir deməti yoxdur. Bu ancaq bir znaqdır ki, bu lan hər birinə aid ola bilər. Bunu yarısı qəbul edirdi, yarısı eləmirdi. Bu znaqlığın da bir kökü işarə edildi. Bir kökü də gedib bura çıxırdı ki, tutaq ki, insan 5-6 hissisi var. Məsələn, biz soyuq nədir? Biz bir ki, soyuq olanda bizim küklərimiz əlib zor. Amma soyuğun fiziki mahiyyətini heç kəs bilmir. Ki, məsələn, nədən soyuq istəyən? Yəni ki, soyuğun fiziki mahiyyəti ilə soyuq sözü arasında heç bir rabitə yoxdur. Yəni ki, söz əslində dünya haqqında dünyayı ancaq bir hansısa bir informasiyanı bildirir. Necə ki, işarə əvəzliyi bildirmirdi. Amma dəqiq söz də dünya haqqında heç bir dəqiq bir informasiya yoxdur. Yəni, oradan da bir Ferdinand Sesur var idi, məşhur 20-ci əsrdə ən məşhur adamlardan biridir Sesur. Ancaq bu özü Hind-Avropa dilləri ilə məşğul olurdu, sonra fonetikanın tarixi ilə məşğul olurdu filan idi. Bir gün bu Fransada, universitetdə buna ümumi dilçilik kursu verdilər. Hamısı filologsuz da, görürsünüz. Hə, ümumi dilçilik kursu verdilər buna. Ümumi dilçilik də dilin nəzəri hissəsidir. Məsələn,
qramatikada bu şeylər yoxdur fonetika falan. Bu fonetikanın bütün dillərə məxsus ümumi xüsusiyyətlərini, nəzəri hissəsini öyrənir. Bu 3 il mühazirə dediyi fransız dilində, amma nə bir dənə məqalə yazdı, nə bir dənə kitab yazdı və öldü. Sözsür. Öldü, bunun tələbələrin mühazirlərini yazmışdılar. İndi bizdəki kimi deyirik. O vaxt yazırdılar. Məsələn, Hegelin estetikası var, 3 cild. Hegel onu yazmıyor. Onun tələbələri mühazirlərini yazırlar. Onu çap etdirirlər. Yəni ki, o Alman pedantizmi var. Bizdə heç böyük şeylər yoxdur. Hə. 1916-cı ildə bir kitab çıxdı. Kitabın üstə yazılmış ki, Ferdinand de Saussure. Ümumi dilçiliyə giriş. bu əsəri yazmayıb, özü də ölüb. Bu əsərdə Saussure ilk dəfə sözün təzə formulasını çeylədi ki, söz iki hissədən ibarətdir. Bildirən, bildirilən, bir də elə onun formal şey olur, səs şey olur. Neyə olur, hə? Bu, bütün dilçiliyi alt-üst elədi və ondan böyük məktəblər əmələ gəldi. Birinci, Fransada strukturalizm məktəbi əmələ gəldi, sonra Almaniyada əmələ gəldi, sonra Amerikada əmələ gəldi. Hə? Bu sözür, demək, ən modern fəlsəfi və dini nəzəriyyələri simvol oldu. Özü heç nə yazmamışdı. Mən bunu həmişə, bugün Ay, onun iclasında da dedim, istəyirsiniz ki, məşhur olasınız, gəlin bir-birinizi yazasınız. Yəni, heç bir məqalə yazmayan sözsür 20-ci əsrdə. Freydlə bərabər iki dənə ən məşhur adam oldular. Yəni, belə bazarda yox, intellektual elita içərisində Avropa, dünya, qabaqcıl universitetlərin intellektual elitası bunlardan ibarət. Bunlar həm də strukturalizm, o fəlsəfədən xüsusi bir məktəb açdı. Fəlsəfə əvvəldəki materiya əvvəldir, nə bilim, şuur əvvəldir filan. Bütün fəlsəfə təzdən sözə qayıtdı ki, söz nədir? Söz dünyanı necə bildirir, bildirir, bildirmir. Çünki sözü nə qədər analiz edirsən, gəlir bizim hisslərimizə. Əslində belədir. Biz, məsələn, dünyadan siqnal alırıq ki, orada maşının səsi gəlir. Ancaq ki, bizim eşitdiyimiz səslə o hadisənin əsl mahiyyəti arasında heç bir əlaqə yoxdur və onun defafilə şahiyyəl əslində bizim eşitdiyimiz səslə o dünyada olan şey arasında hətta reaksiyalarımızda da heç bir əlaqə yoxdur. Yəni bizim hisslərimiz dünyada olan hadisə ilə əslində bunun əlaqəsi o da işarədir. Yəni o bizim beynimizdə təkrar nəticəsində həkk olmuş bir şey. Sağ olun. Sözdə o deyirlər ki, söz əvvəl hesab olunurdu ki, məsələn, söz dünyanı bildirir. Sonra məlum oldu ki, söz neyin ki dünya bildirir? Sözün bildirdiyi şeylər, maddi şeylərin işarəsi ola bilir. Bu ancaq dünyadakı sözlərin 8-7% tutar ki, bu kitabdır, ya bu stol. Amma dildə milyonlarla söz var. O sözlərin əsas 80%-85% yazıda əmələ gəlir və obru sözlərə aiddir. Heç olar dünyaya aidiyyəti yoxdur. Yəni, birbaşa dünyaya aidiyyəti yoxdur. Tutaq ki, zöhrə ulduzu, ya günəş. Günəş ona ancaq işarə eləyir də, ancaq günəş sözü günəşin fiziki mahiyyəti haqqında heç nə demir. İki bir dənə oruç şey var. Günəş haqqında bir şey bilməyəsək, bir dənə kitab oxuyasak ki, biləsək ki, günəş nədir. Yəni, əslində, sözlə məna arasında əvvəl hesab olunur ki, məsələn, hekayəndə mənası var, sözündə mənası var. Sonra məlum oldu ki, yox. Əslində, sözlərin mənası yoxdur. Niyə yoxdur, mən sözə subtitrəm. Orada slavar inastranlıq slov var. Açaram oradan sözə sözlər deyəcəm. Rus dilində. Sözü bilirsinizsə, bir məna yaranacaq. Bilmirsinizsə, heç nə məna yaranır.
səs yığını olacaq bizim üçün sadəcə olaraq. Olar. Bütün sözlər elədir. Elədir. Hə, bunu Sesur özü də kitabında göstərir ki, sözlərin əslən bildirilən və ya sözün mənası, sözün tanınması nəticəsində yaddaşda gedən bir prosesdir. Yəni, məna belə çıxdı ki, məna mətində deyil, tekstdə deyil. Ondan xaricdədir. İnsanın yaddaşındadır. Əslində, hər bir filosof, tənqidçi mətində bir şey tapırsa, o mətində heç nə tapmır. O, öz ağlında olan konstruksiyalardan nə isə, bu mətinin vasitəsini aktuallaşdırır və ona gəlir ki, burada bir şey var. Öz-özlüyündə bunu oxumasam, burada bəziləriniz rusca bilmirsiniz. Bu kitablar, rusca, kim rusca bilmirsə, buradakı rusca kitablar o üçün heç nə bir kod deyil. Açsızam belə, deyil, bu cür şələ. Biz bunu, biz bunu bilmirik ki. Başqa strukturalizmin əsasını duran ideyalardan biri də mətin nəzəriyyəsidir. Mətin yazıdır da. Mətin yazıdır və o strukturalistlər Sartdan sonra da, Freyddən sonra da, Fransada, hər yerdə də, bütün universitetlərdə bizdə hələ heç ümumi dilçilik kafedralarında bilən yoxdur. Amma bizim bir müəllimimiz vardı, Musa Adilov. Mən onun xatirəsinə həssəm ki, Qubalı kişiydi. Hə. O bizə danışırdı. Qanadlı Sözlər kitabının müəllifi. Hə. Ən yaxşı azba, ən böyük dilçilərdən biri. Oğul da idi dilçi. Hə, şey deyişdi. Çox böyük alim idi. O vaxt Zvengirtsev adında bir alim vardı. O struktural dilçiliyə aid mətnləri çap etmişdi üstündə. Oradan danışırdı. Hə, o məsələn mətn nəzəriyyəsindən danışanda o vaxt cavan idi də. Deyirdi ki, bütün mətnlər bir-biri ilə bağlıdır. Bu nə demək? Bu çox sadə bir şey. Hər bir təzə kitab köhnə kitabdır. Köhnə kitablarda birinci Tövratdır, İncildir. Ondan əvvəl olan kitablar yoxdur heç biri. Amma sonrakı kitablar obri kitabdan törəmədir. Onu tənqiddə də deyirlər də. Yaxşı roman, hər bir yaxşı romandan əvvəl bir dənə roman var. İndi ola bilər, Əli Novruzovu oxuyub, oxumayıb. Yazbacanca deyil, ingiliscədir. Hamı Anna Karenina oxuyur, deyilsə, anlı yaxşı əsər. Sonra deyirlər ki, bu Flaubert'in Qaspaja Bavari'dən sonra olandı. Hələ birində sonra şey yazıb, nədə o? Dəli ol deyə. Rizn yazıb. Oxumusun Rizn? Mapasan da bir dənə yazıb. O da həmin şeydir, qadın şeyidir. Rizn. Təxminən onu oxşuyur da, hələ... Çox az. Sujetlər dünya dərəsində olmayan bir sujet. Bilsiniz necədir? Axı, təfəkkür bunun bəşəridir, dillər deməkdir. Yəni, biri digərinə xəbər olmadan onu yaza bilərdi, motivlər təkrarlana bilərdi, bəlkə də bu arxetiplərlə bağlıdır. Yəni, mən bunu deməzdim ki, birbaşa təsir var. Eksplisit, implisit təsirlər olurdu, yəni insan xəbər olmayan. Yox, sağlam beyinlər də eyni düşünə bilər. Yox, əlbəttə, mən deməzdim. Təkindir romanı qoyaq bir yana, prinsiplərindən biri odur ki, bir mətin obri mətindən doğur. Ona görə ki, mətin bilgisi əzbərdir. Sən neyin əsəbsində roman yazsan? Sən 100 dənə roman oxumasan, roman yazılmazsan. Sən 1000 dənə hekayə oxumasan, 1000 dənə hekayə yazılmazsan. Ədəbiyyatın inkişafı anlayışı onu ifadə edir da. Ədəbiyyat hər inkişafda bir hər şey, dünyanın mətin mədəniyyəti vahid bir şeydir. İstənilən kitab mətin, bir mətin obrindən olurdu. Məsələn, sivilizasiyanın tarixində bu yazı çox qədimdən bu yazının əvvələn, hə, qoy yazıda elə deyim də, hə. Bu yazının, məsələn, bir tarixi var, 1000 il yazının tarixi var. Amma bu fonetik yazı deyil. İndiki fonemlərə ayrılan yazının tarixi 3500 ildir. Ondan çox deyil. Amma ümumiyyətlə yazının tarixi ki, cizgilərdən istifadə eləməklə cürbəcə yazılar olub, piktografik yazı olub, sonra kitaylanıcıyla hieroglif yazı olub, sonra da fonetik yazı olub və sözlər işlənməyə başlayandı. Hə, yazının tarixi 100 min ildir, azı. Hə,
fonetik yazının tarixi 3500 il. Bizim bütün sivilizasiyamızın tarixi demək olar ki 3500 ildir. Bu bütün sivilizasiya 100 min ildə niyə heç bir nəticə olmuyor? Ona yerə olmuyor ki, çox sadə bir şeydir. Əvvəllər hesab edirdilər ki, yaxşı bir həmişə yazını oxumaq problem olub. İbtidai vaxtlarda da biri yazırdı, ikinci adamların oxumağı çətindir. Məktəbdə də höccələdirlər də, neyinlər? Asanlaşmaq üçün intonasiya salırlar cümlələri, sözlər ki, o intonasiya ilə sən elə bir yaxşı tanırsan. İntonasiya instinktdədir. O da bir işə. Fonetikaya aiddir. Bütün dilin yarmağı fundamental rolu olub intonasiya. Min ildə bunun heç bir şeyi olmayıb, o ümumiyyətlə cizgili yazımında. Amma fonetik yazı yazılandan sonra sivilizasiya 3500 ildə ildirim sürətinə gəlib atomu çıxıb filan çıxıb. Hələ onun böyük bir hissəsi gəl sənayi inqilablarına qədər, məktəb dərs sinif sisteminə qədər. Ona qədər əl yazma kitabları da yox idi, şey də yox idi. Məhz o kitabların çapından sonra o maarif də hər şey inkişaf elədi. Çünki o kitabın kütləviləşməsi bilgin və yeni kitablar yazılmasının əsası oldu. Əvvəl nə kitab yazırdı? Bütün kitablar ya Qurana şərhi idi, ya İncilə, ya da Tövrata şərhi idi. Çünki bir kitabdan var idi. Heç kəs özündən heç nə yaza bilməz. Sən oxumasan bir şey və görməsən, sən nə yaza bilərsən? Bu prinsip gəldi, sadə bir şeydə müasir sivilizasiya üçün nəhəng yol açıldı. Əvvəl ki, deyirdilər ki, eşitdiyi kimi yazmaq lazımdır, fonetik prinsipdir də. Eşitdiyi kimi sözləri yazmaq lazımdır ki, hamısı şey olsun. Bu, bütavoy mənası düz idi. Yəni ki, yazardıq biz 10 nəfərik. Mən deyirəm, siz eşitirsiniz, o cür də yazsam, siz 10 nəfər bunu rahat oxuyarsınız. Amma bu qapıdan kənara çıxsa üçüncü adamlar, onu oxuya bilməyəcəklər. Oxuya bilmədiklərinə görə də o fonetik yazıyı o əvvəl 3500 bundan əvvələ qədər onun nəticələri nə olar qalmayıb abidələr. Niyə qalmıb? Çünki adamlar nə oxuya bilmirdilər. Onlar istifadə edə bilmirdilər o prinsipdən. Sonra möcüzəli bir prinsip oldu. Möcüzə də nədir? Talmudistlər vardı yahudilər. Güdilər yahudi, fələstinlilərdir də indi. Hamısın yahudilərin açıqdı. Bunlar Tövrata şərh yazanda bir sadə bir ideya meydana çıxdı ki, Tövrat Allahın sözü deyir, Allah şifahi şəkildə Musa Peyğəmbərə deyib, o da sonra bunu yazıb. Ona görə də Tövratda sözlər necə yazılıbsa, bunu Tövratın mətni müqəddəsdir, bunun sözlərini də dəyişmək olmaz, orfografiyasında dəyişmək olmaz, heç nəyi dəyişmək. Kanonizm prinsipi çıxdı, yəni ki, eyniyyət prinsipi. Bütün fonetik yazı, müasir mətn mədəniyyəti buna əsaslanır. Bu, sadə bir prinsipdir. Yəni ki, sözün pasportu odur ki, söz hansıdır bir söz? Axtarırsan, Yunan dilində də var. Müasir dildə də var bir söz. Sonra ki, mən söz. Azərbaycan da mən deyil, əvvəlim. Cuhudda familiya deyil, əvvəlim. Başqa dillərdə şəkilçi deyil. Adam deməkdir də. Yəni, hansı əsildir? Orada bilindi ki, birinci yazıya düşən variantı söz odur. O bilər söz deyil, variantdır. Sağ ki, Paris sözü var, Paris sözü var, sonra ki, Pərviz sözü var. Eyni söz deyil. Bu, niyə bu eyniyyət qalıb? Bu yazının sayəsində qalıb. Yəni ki, eyni. Orfografik prinsipinə ki, sözləri bir cür yazdılar, necə ki, Tövratda söz var. Bu, bütün sivilizasiyanın xilasıdır. Məlum oldu ki, eşidilən kimi yox. Əvvəldəki kitabdakı kimi yazmaq lazımdır. Əvvəlki kitabsa koddur. Əvvəlki kitab koddur. Sən əvvəlki kitabı biləndə, sonraki sözləri bilirsən. Biz 7 yaşımızda az bəni sözləri bilmirdik ki. Haradan öyrəndik onu? Kitabları oxudum. İndi Əlin Oruzov özdə hikayə yazır. Neyin əsasını yazdı? O kodları öyrəndi, bütün kitabları oxudu. Bütün Azərbaycan dilin kodu o kitablardaydı. Sözlərin əsl şeyi oradadır. Şifahi də deyilən sözlər, boş şeydir. Mənim kitabımda
şifahi söz haqqında ayrıca fəsil var. Ən orijinal yerlərindən biri bəlkə budur. Hə. Şifahi söz ne nəticə verir? Şifahi sözün bir nəticəsi oldu ki, adamları idarə etmək olur. Məsələn, mitingdir, tökülür adamlar küçəyə, ya o vaxt müharibə olur tayfalar arasında, əsir tuturdular. Nəyiniz edirlər? Ətin yiyirlər, fərq etdi. Çünki fonetik söz yox idi, şifahi söz. Bu adamları idarə etmək olmurdu. Bir də şey qaldı, ətin yemək. O qalan heç nəyə o yaramır. Şifahi söz yarananda o adamları idarə etməyə kömək oldu. Amma şifahi danışıqda şifahi söz yazılı söz ki, sabitliyin mənbəyidir, yazıda. Sivilizasiyanın bütün bazası onlar ibarətdir ki, pərviz sözü necür, tövratda necürdürsə, o tövratda yazılan pərviz sözü o sözü qoruyur. Yəni ki, sözün identikliyini saxlayır. Sözün identikliyi, bax, Hindi-Avropa dilləri nəzərəsi gəldi. Bizə deyirlər, vaxt, mən heç o qədər o yaxşı başa düşmür. Deyirlər ki, bütün dillər qohumdur. Hindistandan şeyə qədər. Çox düzdür. Bu neyin nəticəsi idi? O yazılı ilk kitablarda ki, yazılmışdı. O yazılar, yazılı kitablar tərcümə olunurdu. Necə Quran tərcümə olunur. Sözlərin 80% qalırdı. Bir iki dənə də o ləhcələrdən söz. Yəni, əslində xalqlar yerini dəyişməyir. Sadəcə kitablar gedir bura. Ah, əlbəttə ki. O kitablar da kod idi. Köhnə kitab təzədən gəlirdi. Hə. Bax, bu prinsip ki, sözün pasportu, o yazıdır. Yazıya pozu yoxdur. Ona görə ki, yazılan söz veçnidir. O heç vaxt yox olunmaz. Söz yazılıbsa bir dəfə, o söz var. Əgər yazıya düşməyibsə, o söz yoxdur. Özü söz bir dənədir. Bu Hindi-Avropa dilləri nəzəriyyəsi, onlar müdrik adamlar idi. Hamısı gəldilər, oxudular, gördülər ki, əvvələn bu sözlərlə rus dilində də, mən müəllim həstəm, ya yes, uçitir. Fars belə deyir, bu belə deyir. Biri sabak deyir, biri sabak deyir. Eyni şeydir. Bayquşa sağva deyir. Zima deyir, zimistan deyir. Ziva deyir, zimistan deyir. İngiliz dilində hoor sözü var. Bir hoor. Hə, Azərbaycan dilində də var. Palas sözü var, palas. Deyir, bu yerə buna palaz deyirlər. Qastinçə deməkdir, yer üstündə nə yatır? Həmin sözü. İndi Avropa mənşəli sözlər. Araz da o qədim sözlərdir. Hə, yəni ki, o mətn mədəniyyəti yazı. Yazı sözü də, sivilizasiya da identikliyi, sabitliyi təmin edir. Amma, hə, amma məsələn, şifahi söz bütün sivilizasiya xidmət edir, çünki o insanları idarə edirlər. İkinci, şifahi söz yazısız yayıldı. Bunun çox böyük ziyanı oldu. Yəni, o şey nəzəriyyə var ki, bir dənə dil var idi. Tövratda da, Tövratın hələ birinci fəslində də gəlir ki. Hə, ki, bir dənə dil var idi. Allah, hə, bir dənə dil vardı, Allaha qəzəbləndirdilər, Allah insanlara qəzəbləndirdi, dağıtdı, çox şey oldu. Əslində bu haradasa düzdür, çünki mən orada yazdığım şeydə belədir ki, mən bu fikirdəyəm ki, şifahi dil insanı danışıq, nit qabiliyyəti, yazıdan töyür. Şifahi nit yazının əzbər formasıdır. Yəni, şifahi nitqin də kodu, necə yazılı sözün kodu oradadır. Şifahi nitqin də kodu kitabdadır. Kitabdadır. Çünki kitab sözün çox sadə bir şeydir bu. Amma bu ən genialini bütün sivilizasiyanı qoruyacaq. Kitab sözün identikliyini qoruyur. Yəni, 100 min ildə niyə o sözlər yayılmadı, şifahi dil yayılmadı? Çünki Zəhərmar sözü eşitdiyi kimi yazırlar. Onun həqiqətini, onun identikliyini tələffüzdə axtarırlar. Sonra məlum oldu ki, o da süni ya, başqa ideyadan ki, Allahın sözü olduğunu dedi ki, sözləri bu cür yazın. O kitablar eyni cür yazılan Tövrat, Quran, İncil bütün sivilizasiyaların əsası oldu. Bütün dillərdə o sabitliyi qorudu, saxladı. Yəni, sabitlik nəyə görə lazımdır? Ki, adamlar birimi başa düşsün. Biz də türk dilində danışırıq, qazaqda. Heç gör, bir-birini başa düşürük, başa düşmürük. Lap Azərbaycanını geçsin, Türkiyədə oxusun, gəlir buraya, heç bizi başa düşmürük. Çünki dərsliyi məsələn. Yəni, kim dərsliyi və kod kitablar? Əslində, Quranın tərcümə olunmaması bizim mədəniyyətimizə ziyan vurub da, belə demək olar mı? İslamın ən
bədbaxt cəhəti odur ki, Quranın qadağan ilə tərcümə olmaq. Çünki o milli kilsə anlayışı var da, o barədə də o bir kitabda bir dənə fəsil var. Milli kilsə anlayışı. Xristiyanlarda milli kilsə yaranıb 11-ci əsrdə İngiltərədə, Fransada, şeydə. O da niyə görə? O Roma papası bir dövlət idi o. Milli krallarla bunlar intriq apardı. Bunu Bertrand Russell o öz kitabında gözəl yazıb. Yazır ki, Avropanın siyasi yüksəlişi və siyasi diplomatiya inkişafı krallarla deyir, papanın intriqasından əmələ gəldi. Onlar vuruşurdular, böyük bir siyasi şey əmələ gəldi. Onun diskusiyonu. Bəs nə, Napolyon şeyin əlindən almadı, şeyi qoymadı başına. Həmişə davam edirdi. Napolyonun vaxtına qədər Papa ilə şeylər arasında o intriqalar davam edirdi. Heydər Əliyev tacını qoyanda Allah şükür gətirdi, pasportu qoydu yerə. O da oradan götürdü. Çünki Heydər Əliyev onu demişdi ki, onun əlindən almaq olmaz. İlk dəfə Napolyon Papa'nın əlindən almadı da, öz imperator şeydi. Almadı, o rədd edirdi. Bunlar da krallar, öz hakimiyyətlərini möhkəmləndirmək istəyirlər. Bunlar götürdülər, neyin edirlər? Götürdülər İncili, İngilisində tərcümə edirlər. İndi bunun nəticələrinə baxın. Sadə bir şeydir də. İncil nədir? Allahın sözüdür, düz deyil. Onun kitabı qorumaq lazımdır. Onu tollamaq olmaz. Demək, kitabxana yarandı. Oradakı sözləri Allahdan gələn kimi oxumaq lazımdır. Orfoqrafiya yarandı. Müqəddəs kitabdakı sözüm heç birini səhv yazmaq olmaz. Çox səhv şeylər var idi, amma orfoqrafiya zərurət kimi ortalığa çıxdı. Nəyə görə? Onu elə yox, çıxızasın ki, onu ki, Allahdan qalmaq lazımdır. Görsən, heç bir-birindən doğan şeylərdən əvvələ gəlmirdi çıxızasın inkişafı. Ondan sonra ki, yaxşı, Allahın sözünü bilmək lazımdır. Xristiyan dininə orada özləri üçün şeylədilər. Yəni, bütün çıxbından o milli kilsədən milli maarif sistemi yarandı. Amma müsəlmanların maarif sistemi yoxdur. İngilisin maarif sistemi tarixi 700-800 ildir. Yəni bir savadlı adamdırsa nəsələ, onun gör beyni, onun genində oturur hər bir informasiya. Buna inanın, siz 100 dənə kitab oxuyursunuzsa, o genetik informasiya kimi sizin şahalarınıza keçəcək. Pedagogikada da var, değil mi? Yox, bu genetikadır. Bu heç şeyə aiddir. Pedagogikada var. Tərtəmiz.